Mən ismim Şərif Nəgizadə, Azərbaycanın Urmiya şəhərindən. Bu ə, arkadaşlarımızda Qəzvin sənədləri, Əl sənədləri və İsfahan Əl sənədlərini, hocaların buraya gətirmişik. Bizim şirkətimiz burdadır, Savalan və İran da Ümid şirkəti iş mərkəzimiz var. Bunları bu fuarlardan, bu sərgilərdən 6 ildir ə, Türkiyədə, Azərbaycanda, Bakıda araqda, quzaq araqda. Bunlar da ə, biz yapırıq. Bu sərgiyə 3 gün boyunda, 3 gün boyunda biz ə, bu ticarət odasında davam edəcəyik. Ə, i̇kinci vardı ki, Qəzvindən gəlibdi. Qəzvin və İsfahan şəhərindən. Ondan öncə də ayrıları var idi, amma də bu dəfə Qəzvin zattlarından, hocalarından gətirmiş, ən böyük hocalardan bu sənədlər el sənədləri bizə çox fəyət önəmini dəyərli biz qardaşlıq üçün tanışmaq üçün kültür üçün kültürlərimizə bibimizə yaxınlaşdırmaq üçün bu sərgidə iştirak etmişdir. İnşallah da davamı olar. Biz ticarət üzəsindən də məmnunuq. Təşəkkür edirik ki bizə ə, dəstək oldular bu konuda. İnşallah da sizinkin də sizi də bəklirik. Sizin hocalarınız, əl sənətləriniz gələ bizim şəhərlərə, Urmiyəyə, Təbrizə, Qazvinə, İsfahanə və bunlar davam olar və kültürlərimiz bir-birinə yaxın olar. İki ölkə qardaş barabar.